Çətinliklər insanın rüsvayçılığının nişanəsi deyil. İnsan üçün hünər budur ki, insan bu dünyada Allahı tanısın. Allahı tanımaqdan böyük hünər yoxdur. Və Allahı tanıyandan sonra lazımdır ki, başqalarına da Allahı tanıtdırasan. Başqaları ilə də Allahı tanış eləyəsən. Bəlkə də bu dünyada insanın bundan böyük və vacib vəzifəsi yoxdur. Allahı tanıması və Allahı tanıtdırması. İnsan bunun ətrafında yaşamalıdır, bundan ötürü yaşamalıdır. Mömin odur ki, həm özü nura gedib çatıb, haqqa gedib qovuşub və həm də başqalarına nur verir, başqalarına işıq saçır, başqalarına fayda verir. Ona görə insan gərək Allahı düzgün tanısın. Allahı tanımaq elə bir mövzudur ki, az ya çox mümkündür insan onu tanısın. Amma məsələ Allahı düzgün insanın tanımasından gedir. Allahı düz tanımasan, Allah tanıma faydalı olmayacaq. Duada var buyurur, İlahi, mən təərrəfə bikə qeyru məchulin. Buyurur, İlahi, hər kim sənlə tanış olsa, o artıq məchul deyil. Məchul o vaxt olur insan ki, Allahı tanımır. Allahı tanıdın, artıq məchulluqdan çıxırsan. Kim Allaha pənah aparsa, kim Allaha gedib sığınsa, o heç vaxtı ziyana düşməyəcək. Allahı tanıyanlar heç vaxtı ziyan eləməyiblər. Nümunələri, minlərlə nümunələri saymaq olar ki, Allahı tanıyanlar mütləq uğur qazanıblar, mütləq gedib xeyrə çatıblar. Allahı tanıyan insan heç vaxtı xar olmaz, heç vaxt zəlil olmaz, heç vaxt rüsvay olmaz. Çətinliklər insanın rüsvayçılığının nişanəsi deyil. Çətinlik əksinə insanı Allaha çatdıran vasitələrdən biridir. Belə deyil ki, kimsə çətinlikdədirsə, Allahı tanımayıb və yaxud xar olub yaşayışında. Peyğəmbərlərimizin Qur'an-ı Kerimdə danışıqlarına baxırsan, Allahı Rəbb sifəti ilə çağırıblar, Allahın rububiyyəti ilə qəbul ediblər. Allahla danışıqlarının əvvəli Rəbbdir, Rəbbi, Rəbbəna. Bununla başlayırlar. Bu onu göstərir ki, peyğəmbərlər nə qədər Allah şünas olublar, nə qədər Allahı gözəl tanıyıblar. Biliblər ki, Allah hər hansısa bir işi görürsə, tərbiyə eləmək üçün görür. Bax, bu mühümdür. Bu çox ciddidir. Həyatımızda bizə çox lazımdır. Həyatımızda baş verən hadisələrin içərisində Allaha olan tanışdığımız bu cür olsa ki, Allah hər nəyi eləyirsə tərbiyə eləmək üçün eləyir. Hətta əziyyətə salırsa tərbiyə eləmək üçün salır. Necə bir ana səhər tezdən uşağını yuxudan durğuzub, yuxulu-yuxulu da olsa, yəni onu orada rəhm eləmir ki, yox, yuxusu gəlir, qoy uzansın, yatsın. Yox, deyir, yuxusu da gəlsə, durmalıdır, yuxulu-yuxulu da olsa, çantasını götürüb məktəbə getməlidir. Bu yolu keçməlidir. Əziyyətə salır, amma məhəbbətindən. Əziyyətə salır, onu tərbiyə eləsin. Tərbiyə olunmaq üçün əziyyətə salır. Allah da bəzən həyatımızda bizi əziyyətə salar, amma tərbiyə eləmək üçün, çünki Rəbbdir, tərbiyə eləyəndir.